Bu dərsdə daha əvvəl görmədiyiniz bir funksiya random, yəni təsadüfi funksiya ilə tanış olacağıq. Bu funksiya 2 parametr qəbul edir: yuxarı və aşağı sərhəd. Sonra isə bu 2 sərhəd aralığından təsadüfi bir ədəd seçib bizə geri qaytarır. Burada ədəd dəyişəni 0-1 aralığında qiymət alacaq və biz həmin dəyəri text Açıq-qapalı mötərizə funksiyasından istifadə edərək ekranda çap edəcəyik. Sonda yazılmış bu iki parametr ədədin x və y koordinatlarını göstərir. Ədədin ölçüsünü dəyişmək üçün text size açıq-qapalı mötərizə, rəngini dəyişmək üçün isə fill açıq-qapalı mötərizə funksiyalarından istifadə edirik. Beləliklə, əgər yenidən başlat düyməsini bir neçə dəfə klikləsəm, müxtəlif təsadüfi ədədlərin yaradıldığını görəcəksiniz. Yaqınki həmin ədədlərin kəsr hissələrində 3 rəqəminin yazıldığını görürsünüz. Bu zaman belə bir sual yaranır: "Bəs mən sadəcə olaraq 1 və ya 0 kimi tam ədədin yaradılmasını istəsəydim?" Bunun üçün round adlanan başqa bir funksiyadan istifadə edə bilərik. Bu funksiya kəsr ədədi qəbul edir və onu ən yaxın tam ədədə yuvarlaqlaşdırır. İndi isə mən rəqəm adlı yeni bir dəyişən yaradacam. Və ona round funksiyasının bizə verdiyi dəyəri təyin edəcəm. Biz bu rəqəmi text açıq-qapalı mötərizə funksiyası ilə ekranda yaza bilərik. Rəqəm dəyişənini 160 və 350 koordinatlarında çap edəcəm. İndi bu bizə 0.10-da 2314 ədədinin 0-a yuvarlaqlaşdırılmasını göstərir. Əgər bura 4.6 yazsam, onu 5-ə yuvarlaqlaşdıracaq. Beləliklə, əgər mən təsadüfi olaraq 0 və ya 1 almaq istəsəm, yaratdığımız kəsr ədədi götürüb round funksiyamızın daxilində yaza bilərik. İndi isə ədəd dəyişənini burada yazıram. Gördüyünüz kimi 0.5-dən kiçik olan bir ədəd yaratdığımızda onu 0-a yuvarlaqlaşdırılır. 0.5-ə bərabər və ya böyük bir ədəd yaratdığımızda isə həmin ədəd 1-ə yuvarlaqlaşdırılır. Siz hətta bu funksiyalardan istifadə edərək Dostunuzla belə bir qəpik atma oyunu oynaya bilərsiniz. Məsələn, hər sıfır atdığınızda dostunuz sizə 1 manat, 1 atdığınızda isə 10 manat verəcək. Əla oyundur, elə deyilmi? Gəlin davam edək və bu qəpik atmaq oyununu ellipslər vasitəsilə təsvir etməyə çalışaq. Lütfədə bir ellips çəkəcəm və bu bizim qəpiyimiz olacaq. Əla. İstəyirəm ki, sıfır atdığımda qəpiyim bənövşəyi üzünü göstərsin. Ona görə də onu bənövşəyi rəngə boyayıram. Əgər bir atsam, mən qəpiyin sarı üzünü göstərəcəm. Beləliklə bənövşəyi və sarı üzlü bir qəpiyimiz var. If şərt blokundan istifadə edərək işimizi asanlaşdıra bilərik. Qısaca, əgər rəqəm 0-a bərabərdirsə, elipsi bənövşəyi rəngləyəcəm. Bildiyiniz kimi, üç bərabərlik işarəsindən Bərabərliyi yoxlamaq üçün istifadə edirik. Əgər rəqəm 1-ə bərabər olsa, başqa bir fil açıq-qapalı mötərizə funksiyasından istifadə edəcək və qəpiyik sarı rəngdə olacaq. Əla, işləyir. Gəlin burada biraz düşünək. Burada dəyişənimiz 0 və ya 1 ola bilər. Elə deyilmi? Biz kodu elə formada yazdık ki, ya bu ifadə doğru olacaq, ya da bu ifadə. Həmişə burada bütün mümkün halları əhatə etdik. İndi isə biraz fərqli seçim etməyi düşünək. Deməli, əgər rəqəm 0-a bərabər olarsa, bunu bənövşəyi ilə rəngləyəcəyik. Əks halda sarı ilə. Görürsüz? Artıq burada rəqəmin 1-ə bərabər olma şərtini qeyd etmək məcburiyyətində deyilik. Yalnızca əgər rəqəm 0-a bərabərdirsə, bunu, əks halda isə bunu et deməyimiz kifayətdir. Proqramlaşdırmada əks halda üçün else ifadəsindən istifadə edirik. İndi isə mən bu ikinci if şərtini else sözü ilə dəyişdirəcəm. Bu deməkdir ki, əgər bu mötərzələrin içərisindəki doğrudursa, buradakı kodu işlət. Əks halda isə bu mötərzələr içərisindəki kodu işlət. Bəzən isə else-ni sonuncu mötərzə ilə eyni sətirdə yazırıq ki, bu iki blokun bir-biri ilə bağlı olduğunu özümüzə xatırladaq. Biz if bloku olmadığı halda else blokunu da yaza bilmərik. Bu həmçinin sizə bu 2 blokun arasında əlavə heç bir şey yazmamalı olduğunuzu da xatırladır. Əks halda proqram xəta verir. Ona görə də belə bir şey etməyin. Yəni artıq if else şərt blokları haqqında məlumatımız var. Bu iki şey arasında seçim edərkən bizə çox kömək edir. Bəs biz daha çox seçim arasında qalsaq necə? Məsələn mən 0 və 2 arasında tam ədəd yaratsam, onda 3 ehtimal olacaq. 0.1 və ya 2 Başında növbəti dərslərdə bu mövzuya davam edəcəyik.